Son 2 ildə Azərbaycan Wikipediyasında kim nədək məqalə yaradılıb. Məqalələrin çox hissəsi Azərbaycan tarixinə, mədəniyyətinə, görkəmli şəxsiyyətlərinə və ədəbiyyatına həsr olunub. Bu isə Wikipediya fəaliyyəti ilə məşğul olan gənclərin uğurlu zəhmətinin nəticəsidir. Bildiyiniz kimi 2022-ci il Şuşa ilə elan olmuşdu və biz də yanvardan belə bir layihəyə start verdik ki, Wikipediya daxilində müxtəlif dillərdə Şuşanın tarixi, memarlığı, onun görkəmli şəxsiyyətləri haqqında yeni məqalələr yaradaq və mövcud məqalələri etibarlı mənbələrlə təkmilləşdirək. Biz fəaliyyətimiz çərçivəsində ingilis, rus, fransız, italyan və s. 20-dən çox dildə yeni məqalələr yaratmışıq və biz çalışırıq ki, öz tariximizi dünya miqyasında təbliğ edə bilək. Qorqud Wikipedia Metodik Klubunda gənclərə mütəmadi təlimlər də keçirilir. Azərbaycan Wikipediyasını zənginləşdirmək üçün həm ekspertlər, həm də könüllülər çalışır. Klubun daxilində 5 ekspert və ona yaxın könüllü fəaliyyət göstərir. Biz çalışırıq ki, könüllərimizin sayını daha da artıraq və mütəxəssis olduğu sahə üzrə könüllülərə təlim keçək ki, onlar da öz bildiyi sahələr üzrə məqalələri genişləndirsinlər və yaratsınlar. Bugün Wikipedia dünyada, o cümlədən ölkəmizdə daxil olunan saytlar arasında ilk yerlərdən birini tutur. Məhz bu səbəbdən ana dilimizdəki Wikipediyanı zənginləşdirməliyik ki, gələcək nəsil məlumat azlığından əziyyət çəkməsin. Tərlan Mahmudova, Emin Əhmədzadə, Tele Səhər.